Salam əziz müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Necəsiz müəllimlər? Mən yaxşıyam, ümidvaram ki, sizlər də yaxşısınız. Bu günlər sizinlə MİK və sertifikasiya mərhələsinə hazırlaşan müəllimlərə özəl olaraq kompetensiyaların izahı olacaq. Test üzərində 3 test tərtib etmişəm. Az tərtib etmişəm ki, yavaş-yavaş öyrənək. Kompetensiyanı sadə formada izahını verəcəm. Zəhmət olmasa, kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, yoldaşlarınızla bölüşməyi unutmayın və rəy bölməsində mütləq şəkildə iç sualda neçə düzünüz çıxdı, onu qeyd edə bilərsiniz. Başlayaq müəllimlər. Demək, müəllimlər, sual 3-də nədir? Kompetensiyaya bağlıdır. Yeni kompetensiyaya bağlıdır. İndi izahlarını verəcəm. Əgər siz də yeni çərçivəyə salınmış və bundan əvvəlki mövzuları mükəmməl formada öyrənmək istəyirsinizsə, bizim yeni açılmış sürət qruplarımıza qoşula bilərsiniz. Qeyd edim ki, sürət qruplarımız ayın 15-i başlayacaq, axşam saatıdır. Həm MİK, həm sertifikasiya mərhələsi, e, mərhələsinə hazırlaşan müəllimlər könül rahatlığına qoşula bilərlər. Başlayaq. Demək, birinci sual nədir? Deyir ki, Zeynəb özü haqqında məlumatat və o gələcəyini düzgün şəkildə planlaşdıra bilir özünə düzgün strateji seçir. Zeynəbdə hansı kompetensiya mövcuddur? Bu nə isə xatırlatdı bizə. Bir metakognitiv biləyə xatırlatdı. Yadınıza gəlirsə, heç əlavə olunmamış kompetensiyada biz öyrənməyi öyrənmək, nə demişdik, metakognitiv. Demək Zeynəb özü haqqında məlumatlıdsa, öz gələcəyini düzgün şəkildə planlaşdıra bilirsə, düzgün strateji düzəldə bilirsə, düzgün şəkildə strateji seçə bilirsə, o nədir? Öz məsuliyyətini dərk edir. Və beləliklə loru şəkildə deyək ki, o öyrənməyi öyrənmək kompetensiyası kompetensiyasına mailişdir. Və burada şəxsi və şəxsi sosial və öyrənmə öyrənmə kompetensiyası olacaq. Niyə? Çünki özünlə bağlı məsələdir. Mən bu şəxsi şəxsi sosial və öyrənmə öyrənmə kompetensiyası müdavimlərimə iradəli, güclü, gələcəyə parlaq, gələcəyə məqsəd qoya bilən insan kimi, e, belə deyək də, inamlı insan kimi başa salmışam ki, rahat formada yadında qalsın. Demək, bunun cavabı nə oldu? D bəndi olacaq. İkinci sualımız, ikinci sualımız nədir? Seymour zəngin nüqət ehtiyatı var. Seymurun zəngin lüğət ehtiyatı var. O sərbəst şəkildə inisiyativ qura bilər. Seymurda hansı kompetensiya var? Zəngin lüğət, ümumiyyətlə lüğət sözü iki yerdə var. Bir savatlılıqda var lüğət, zəngin lüğət, bir də çoxdilli də demək kifayət qədər lüğət sözü var. Əgər bizə zəngin lüğət desə, biz savatlılıq kompetensiyası götürəcəyik. Əgər bizə kifayət qədər lüğət ehtiyatı desə, biz onda çoxdilliyi götürəcəyik. Demə bu da cavab nə olacaq? Cavab əlbəttə ki, cavabımız olacaq ə e, temas səbatlılıq kompetensiyası nəzamansa olsaydı kifayət qədər lüğət ehtiyatı, o zaman onlarda çoxdilli kompetensiyası. Hams haqqında mən öz müdavimlərimiz çox gözəl şəkildə PDF yazmışam. Onlara sadə formatda açar sözlərlə qeyd etmişəm və əminəm ki, bu 3 sualın da üçün düzgün şəkildə yazmış olacaqlar. Demək, 3-cü sual. İnformatika fənindən naibə rəqəmsal bacarıqları bilir və onlarla bağlı bacarıqları nümayiş etdirir. Naibə hansı kompetensiya malikdir? Əgər rəqəmsal savadlıq varsa, İKT bacarıqları varsa, rəqəmsal savadlıq lıq kompetensiyası olacaq. Niyə? Rəqəmsal kompetensiyada ancaq rəqəmsal bacarıqlar. Rəqəmsal bacarıqların prinsipləri, konsepsiyaları Bunlar haqqında ətraflı şəkildə məlumat var. Yəni oxusanız görəcəksiniz. Ona görə də cavabımız burada olacaq. Nə? Rəqəmsal savadlılıq kompetensiyası. Baxın, cümlələr çox önəmlidir. Diqqətlə oxumalısınız. Hələ ki mən asan salmışam. Bir azdan bunu çətinləşdirəcəm. Savadlılıq kompetensiyası ilə ünsiyyət kompetensiyasında oxşarlıqlar çoxdur. Müdavillərimə demişəm, diqqətli olmalısınız. Elə məlumat var ki, məsəl üçün təkcə fəal vətəndaşda da hörmət var digər ölkələrə. Demək, hansı ki bizim Digər mərhələdə də var. Yəni bunların hamısı çoxdillilikdə də var. Multikulturalizm və altalentlik var. Bunları mükəmməl formada öyrənmək istəyirsinizsə, ona istəyirsinizsə, əgər mütləq şəkildə sadələşdirməlisiz və öyrənməlisiz. Əgər özünüz sadələşdirə bilmirsinizsə, sizə çətin gəlirsə kurikulum, gəlin bir yerdə sadələşdirək, bir yerdə öyrənək, müəllimlər. Çünki sevərək, məsuliyyətlə, tam dərk edərək, müzakirələrlə, Zoom proqramında birbaşa öyrətmək eləmir bizim işimizdir. Və biz müdaviimlərə mükəmməl şəkildə motivasiya verib, onları kəmal formada öyrətməyi bacarırıq. Ona görə də istəyən müəllimlər dərslərimizə qoşula bilərlər və kanalımıza abunə olun ki, bu kimi testləri, bu kimi videoların hər birindən xəbərdar olasınız. Sağ olun müəllimlər, növbəti izahatlarda görüşənədək.